Badamlar qəsəbəsi 2-ci yaşayış massivində yaşayan bir qrup sakin kanalonisə şikayət ünvanlayıb. Qəsəbə sakinləri yollarının bərbat durumda olmasından şikayətçidir. Onların bildirdiyinə görə, ötən ilin yayında Hidroinşaat MMC şirkəti məhəllələrindəki yolu qazsa da, nə su çəkilişini yekunlaşdıra bilib, nə də yararsız hala düşmüş yolu bərpa edib. Qeyd edək ki, bu məhəllə daha çox milyonçular məhəlləsi kimi tanınır. Yollarımız pis gündədir. Buna bir çarə qılmaq lazımdır. Yolları geldiler, dağıttılar, kanalizasyon çektiler, attılar, çıktılar, gittiler. Ne vaxtdan bu gündədir yollar? Neçe? Bu öyle kanalizasyon çekilenden bu gündədir. Ondan qabaq asfalt özümüz çekmiş. İndi de xarabı koydular, çıktılar, gittiler. Kim elib yolu bu? Hansı? Bu kanalizasyon çekenler. Su çekenler. Evet. Xahiş edirik bu yollarımızı bir təmir eləsin. Bu yol əvvəldən gül kimi yol idi. Özümüz asfalt çəkdirmişdik, qonşularla yığışıb bir qəşəng yol idi. Bu su idarəsi gəldi, kanalizasiyanı düzəltdilər burada. 2-3 dəfə də qazdılar. Dedilər asfalt eləyəcək, ondan sonra da hələ ki bir şey xəbər yoxdur. Bəs idarədən bildiriblər ki, bura su çəkməli idilər, suyu birləşdirməli idilər. Amma deyəsən hələ heç ümumiyyətlə suyu birləşdirmək bir kənara qalsın, heç suyu da tam çəkib qurtarmayıblar. A kişi, nə su çəkmək, onlar keçən yayda birləşdirməlidirlər də demək olar ki, azı bir 6-7 aydır görsən, sasoklar da qoyurlar təzə su üçün. Hələ gəlib birləşdirir. Əgər bunu birləşdirməyəcəklər ki, hökumət bu qədər xərc çəkib buna, pul töküb çəkiblərsə, gətir birləşdir camaat da. Sudan ötürü biz özün yayda çox böyük əziyyətlər çəkirik. Şəhərin ən məşhur rayonlardan biri Səbə rayonudur. Amma belə bir küçənin Səbə rayonunda olması heç elə bir ki, dağlıq bir rayonda bir kəndin yoludur. Belə bir yol ola bilər. Uşaq çıxa bilmir, qadın çıxa bilmir, özüm çıxa bilmirəm. Nə maşın çıxır, nə bir şey deyir. Ya belə küçə olmaz, bir həqiqi ayıbdır. Yol qazıblar, gül kimi yolumuz vardı, gül kimi. Qəşək yolumuz vardı. Gəldilər qazdılar, su çəkdilər, elə də. Yolu dağıtlar. Suyu deyilənə görə axıra qədər çəkmirlər. Yalnızca axıra, nə suyu axıra kimi çəkdilər, nə kanalizasiyanı axıra kimi çəkdilər. Yolu da dağıtdılar, qoydular o vəziyyətdə. İndi nə çıxmaq olur, nə girmək olur, nə düşmək olur. Söz vermişlər ki, güya su çəkiləndən sonra bu yolların hamısını asfaltlayacaqlar. Nə, hara gedirsən, şikayət edirsən o tikinti idarəsinə, deyir ki, pulumuz yoxdur. Skor var ki, gəlmir. Skor heç adını çəkmir. Bu bilmirəm, bura axırı nə tər olacaq, kim eləyəcək, bir ölçü göçsünlər. Ərazidə qazıntı aparan şirkətin nümayəndəsi kameramız qarşısında danışmaqdan imtina etsə də, o bildirdi ki, yolun yarımçıq qalmasına səbəb maliyyə çatışmamazlığıdır.